Salam, hörmətli tamaşaçılar. Qida Təhlükəsizliyi Agentliyi və Real Televiziyasının birgə layihəsi olan Realda Qida Verilişinə baxırsınız. Aparıcı mənəm İlkin Kərimov. Gəlin əvvəlcə anonslarla tanış olaq. Qida təhlükəsizliyi, force-major hallara hazır olun. Bu ilki Ümumdünya Qida Təhlükəsizliyi gününün şüarı belədir. Beynəlxalq günün təsis edilməsində məqsəd nədir və dünyada qida təhlükəsizliyi ilə bağlı əsas çağırışlar nədən ibarətdir? Ölkəmizdə qida təhlükəsizliyinin təmin olunmasında xüsusi əhəmiyyət daşıyan laboratoriyaların fəaliyyəti necə qiymətləndirilir? Təhlükəsiz qida ilə sağlam gələcəyə, sağlam gələcəyə gedən yolda əsas hədəflər nədən ibarətdir? Bu və daha çoxu birazdan Realda Qidada. Bugünkü mövzunun müzakirəsindən əvvəl gəlin ötən həftə qida sahəsində baş verən əsas xəbərlərlə tanış olaq. Qida Təhlükəsizliyi Agentliyinin nümayəndə heyəti Parisdə keçirilən Ümumdünya Heyvan Sağlamlığı Təşkilatının nümayəndələri Assambleyasının 91-ci Ali Baş Sessiyasının açılış mərasimində iştirak edib. Sessiyada ölkəmiz Avropa regionunda heyvan rifahı platforması üzrə 4-cü fəaliyyət planının həyata keçirilməsi üçün təyin olunan 5 ölkədən ibarət Ali Komitənin üzvlüyünə seçilib. Qeyd olunan Ali Komitənin üzvlüyünə seçkilər ölkədə aparılan vahid sağlamlıq tədbirləri heyvanların rifahı sahəsində görülən işlər əsas götürülərək təyin olunub. Qeyd edim ki, bizdə daxil olmaqla Avropa regionunda 53 ölkə təmsil olunur. Avropa regionunda da heyvan rifahı üzrə rəhbər komitə yaradılmışdır. Bu komitənin üzvləri təbii ki, bütün üzv ölkələr, ancaq rəhbər komitə olaraq 2 Avropa Birliyinə üzv olan ölkə, 3 Avropa Birliyinə üzv olan olmayan ölkə kimi tərkibdə formalaşdırır. Hazırda bizim seçildiyimiz rəhbər komitədə də İrlandiya və Portuqaliya Avropa Birliyinin üzvü kimi, Avropa Birliyinə üzv olmayan ölkələrdənsə Azərbaycan, Bosniya və Hersegovina, bir də İsrail təmsil olunur. Qeyd edək ki, hazırda dünyada vahid sağlamlıq konsepsiyasının tərkib hissəsi kimi heyvanların rifahı konsepsiyası tətbiq olunmaqdadır. Bu konsepsiyanın əsas məqsədi insan və heyvan sağlamlığı, eləcə də ətraf mühit kontekstində birgə əlaqəli fəaliyyətlərin həyata keçirilməsidir. Heyvanların rifahı, heyvan sağlamlığı konsepsiyasının tərkib və çox böyük bir hissəsidir. Hazırda heyvan vahid sağlamlıq konsepsiyası üzrə ölkəmizdə daha çox tədbirlər heyvan xəstəliklərinin, xüsusən zoonoz xəstəliklərin izlənilməsi, onlara qarşı tədbirlərin görülməsi və antimikrob rezistentliyi istiqamətində tədbirlər aparılaraq həyata keçirilir. Hələ bizim daxili qanunvericilikdə də heyvan rifahı məsələləri kifayət qədər mövcud deyil. Biz bir boşluq kimi bunu aşkar etmişik və hazırda təkmilləşdirməkdə olan paytarlıq qanunvericiliyində bu məsələlər izahlı şəkildə, geniş şəkildə şərh olunaraq təbii ki, təsdiq olunması üçün aidiyyət törəz təqdim olunacaqdır. Xatırladaq ki, Ümumdünya Heyvan Sağlamlığı Təşkilatının yaranmasının 100 illiyinə həsr edilən tədbirlər çərçivəsində keçirilən sessiyada 183 üzv ölkənin və beynəlxalq təşkilatların nümayəndələri iştirak ediblər. Qida Təhlükəsizliyi Agentliyi tərəfindən 1 iyun Uşaqların Beynəlxalq Müdafiəsi Günü münasibətilə Heydər Əliyev Mərkəzinin parkında maarifləndirici aksiya və flashmob keçirilib. Tədbirlərin keçirilməsində məqsəd uşaqlar arasında sağlam qidalanmanın təşviq olunması, qida təhlükəsizliyi anlayışının uşaqlar arasında da təbliğ edilməsidir. Agentlik əməkdaşlarının və Qida Təhlükəsizliyi İnstitutunun mütəxəssislərinin, həmçinin qida təhlükəsizliyi könüllülərinin iştirakı ilə baş tutan tədbirdə uşaqlar qida təhlükəsizliyinin təmin olunması və sağlam qidalanmanın vacibliyi barədə məlumatlandırılıblar. Belə ki, aksiya çərçivəsində FAO və UNICEF-in təcrübəsi əsasında beynəlxalq təcrübəyə əsaslanan sağlam qidalanma rejimi, qida zərərli qida vərdişləri, uşaqların yemək çantasının hazırlanması qaydası, eləcə də ərzaq israfının azaldılması ilə bağlı kitabça uşaqlara təqdim olunub. Eyni zamanda onlara əlavə şəkər istehlakının azaldılması ilə bağlı təşviq edici məlumatlar verilib. Onu da qeyd etmək lazımdır ki, Yaşıl Dünya konsepsiyasında bitki sağlamlığının rolu və qlobal iqlim dəyişikliyinin uşaqların sağlamlığına təsiri ilə bağlı Qida Təhlükəsizliyi Agentliyi və Qida Təhlükəsizliyi İnstitutunun mütəxəssisləri tərəfindən uşaqlara maarifləndirici məlumatlar ötürülür.
Qida Təhlükəsizliyi İnstitutunun Mərkəzi Baytarlıq Laboratoriyası, Türkiyə Akreditasiya Qurumu TÜRKAK tərəfindən sınaq və kalibirləmə laboratoriyalarının səlahiyyətliliyinə ümumi tələblər standartına uyğun olaraq beynəlxalq akreditasiyadan keçirilən parametr sayını artıraraq 50-yə çatdırıb. Bununla da Mərkəzi Baytarlıq Laboratoriyası ölkəmizdə ilk dəfə it və pişik kimi ev heyvanlarında ELISA müayinə metodu ilə quduzluq xəstəliyinə qarşı anticisimlərin təyinini beynəlxalq səviyyədə həyata keçirə biləcək. Qida Təhlükəsizliyi Agentliyi COP29 tədbirinin ölkəmizdə keçirilməsi ilə əlaqədar COP29 tədbiri zamanı ictimai yaşayış obyektlərində sanitar gigiyenik normalara dair təlimat hazırlayıb. Təlimat beynəlxalq tədbir zamanı ictimai yaşayış müəssisələrində qida təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə hazırlanıb və metodiki tövsiyə xarakteri daşıyır. Təlimatda ictimai yaşayış obyektlərində qida məhsulları, işçi heyəti, təmizlik və dezinfeksiya işləri, qida tullantılarına dair qanunvericiliyin tələbləri öz əksini tapıb. COP29 ilə bağlı agentliyi tərəfindən təsdiqlənmiş tədbirlər planına əsasən hazırlanan sözügedən təlimatın ictimai yaşayış müəssisələrində paylanılması nəzərdə tutulub. Hörmətli tamaşaçılar, Realda qida verilişinin bugünkü buraxılışı 7 iyun Ümumdünya Qida Təhlükəsizliyi gününə həsr olunub. Qonağım Azərbaycan Respublikası Qida Təhlükəsizliyi Agentliyinin əməkdaşı Mətanət xanım Mehdiyevadır. Salam verirəm sizə, xoş gəlmisiniz. Xoş gördük bəy. Mətanət xanım, 7 iyun Qida Təhlükəsizliyi gününə bağlı bir reportajımız var. Tamaşaçılar üçün də aydın olsun ki, bu gün nə məqsədlə təsis olunub. Gəlin bu sujeti izləyək, sonra söhbətə davam edəcəyik. Buyurun. 7 iyun Ümumdünya Qida Təhlükəsizliyi günüdür. Artıq 6-cı dəfə qlobal səviyyədə qeyd olunan xüsusi günün bu ilki fəaliyyət planı Qida Təhlükəsizliyi Force Major Hallara Hazır Olun şüarı üzərində qurulub. Ümumdünya Qida Təhlükəsizliyi günü Birləşmiş Millətlər Təşkilatının 2018-ci il 20 dekabr tarixli qərarı ilə ərzaq təhlükəsizliyinin qida məhsullarının təhlükəsizliyi ilə sıx bağlı olması, həmçinin dünyada ərzaq istehsalat təchizat zəncirinin daha da mürəkkəbləşməsi və qida ilə əlaqədar risklərin insanların sağlamlığı ilə yanaşı dünya iqtisadiyyatına da mənfi təsir göstərməsi nəzərə alınaraq təsis edilib. Bugünün təsis olunmasında əsas məqsəd isə qida ilə əlaqəli risklərin aşkarlanmasına, qarşısının vaxtında alınmasına və düzgün idarə edilməsinə diqqət çəkməklə ərzaq təhlükəsizliyinə, insan sağlamlığına, iqtisadi rifaha, kənd təsərrüfatı istehsalına, beynəlxalq bazara çıxışa, turizmə və davamlı inkişafa töhfə verməkdən ibarətdir. Qeyd edək ki, qida ilə yoluxan parazitar xəstəliklər kəskin və xroniki sağlamlıq problemləri ilə nəticələnə bilər. Təhlükəsiz qida istehsalı isə qida itkisini və tullantılarını azaldaraq planetə, eyni zamanda dünya iqtisadiyyatına fayda verir, səhiyyə sisteminin yükünü azaldır. Təsadüfi deyil ki, hazırda 188 ölkə beynəlxalq qida ticarətinin təhlükəsizliyi, keyfiyyəti və ədalətinin təmin olunmasında mühüm rol oynayan Codex Alimentarius beynəlxalq qida standartları, təlimatları və tətbiq etmə qaydaları üzrə əməkdaşlıq edir. Ümumdünya Qida Təhlükəsizliyi günü də məhz Codex Alimentarius Komissiyası, Birləşmiş Millətlər Təşkilatının Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı və Ümumdünya Səhiyyə Təşkilatının birgə tərəfdaşlığı çərçivəsində qeyd olunur. Beləliklə, sujeti izlədik. Söhbəti ilə bu mövzu ilə də davam edirik. Mətanət xanım, sizin də fikirlərinizi öyrənək, Ümumdünya Qida Təhlükəsizliyi gününün təsis edilməsinin əsas məqsəd nədir və bu ilin əsas şüarı qida təhlükəsizliyi force major hallara hazır olun. Ümumiyyətlə, dünyamız qida təhlükəsizliyi ilə bağlı bu gözlənilməzliklərə hazırdırmı? Buyurun. Çox sağ olun, İkin bəy, sual üçün təşəkkürlər. İlk növbədə məhz qida təhlükəsizliyinin qeyd olunması, qida təhlükəsizliyi gününün qeyd olunmasına əsas verən ilkin tarixdən bir qədər danışmaq istərdim. Əslində, sujetdə bununla bağlı yetərincə məlumat verildi və mən bununla bağlı ümumilikdə demək istərdim ki, ilk dəfə Birləşmiş Millətlər Təşkilatının 2018-ci ildəki qərarı ilə 7 iyun tarixi qida təhlükəsizliyi günü kimi qeyd olunmağa başlayıb. Bunun da bugünün beynəlxalq səviyyədə təsis olunmasına da əsas səbəb bu məsələyə, yəni qida təhlükəsizliyi məsələsinə ən yüksək səviyyədə diqqət çəkmək və maarifləndirmə tədbirlərinə təkan verməkdən ibarətdir. Bu il artıq qida təhlükəsizliyi günü 6-cı ildir ki, qeyd olunur və hər il bugün müəyyən şüarla müşayiət olunur.
Bu ilki şuar isə elə məhz sizin də qeyd elədiyiniz kimi force major hallara, yəni gözlənilməzliyə hazır olun şuarıdır. Ki bu şuar da öz növbəsində qida təhlükəsizliyi sahəsində baş verə biləcək gözlənilməz və eləcə də arzu olunmayan hadisələrə diqqəti çəkməyi planlaşdırır öz növbəsində və güman eləyirik ki, bu belə də olacaq. Qida təhlükəsizliyi sahəsində arzu olunmayan və həmçində gözlənilməz hallar deyəndə nə nəzərdə tuturuq? Əslində bu elə ifadənin özündən aydındır. Deməli, qida təhlükəsizliyi sahəsində hər hansısa bir xırda bir məsələ belə, məsələn, götürək ki, ev şəraitində yemək bişirilən zaman elektrik cərəyanı və ya qaz xəttində yaranan hər hansısa bir problemdən dolayı yeməyə istilik mənbəyi verən belə deyək, mənbədə kəsinti yaranır və bu yaranmış kəsintidən dolayı da yeməyin fiziki, keyfiyyət, kimyəvi və digər göstəricilərində dəyişikliklər ola bilər. Məsələn, bu ən bəsit bir nümunədir qida təhlükəsizliyi sahəsində yaranan arzu olmayan hallara. Bəs yaxşı, bu halların yaranmasına səbəblər nədir? Nələrdən qaynaqlanır? Burada da əsas səbəb əslində qeyri-adekvat nəzarət tədbirləri ola bilər. Həmçinin istehlakçıların özlərinin məsuliyyətsiz bir qədər yanaşması ola bilər istehlak etdikləri qidalara. Müxtəlif qida təhlükəsizliyi sahəsində təsir göstərə biləcək təbii hadisələr ola bilər. Həmçinin də qida saxtakarlığı bu səbəblər arasındadır. Bəs yaxşı, bununla bağlı necə hazırlıqlı ola bilərik? Yəni, qida təhlükəsizliyi sahəsində baş verən problemlərə necə hazırlıqlı ola bilərik? Bunun da əslində üç tərəfi var. Üç tərəf dedikdə ilkin tərəf dövlət qurumları, hökumət orqanları, nəzarət və tənzimləmə funksiyalarını yerinə yetirən qurumlar nəzərdə tutulur. İkinci tərəf qida zənciri subyektləri və obyektləridir. Üçüncü tərəf isə istehlakçılar, hansı ki, hamımız bütün vətəndaşlardır. Hər bu sadalara yəni bir üçbucaq kimi nəzərə alsaq. Bəli, hər biri bir-biri ilə istehlakçı. Bəli, tamamilə düzgün buyurursunuz. Hər biri həm bir-biri ilə əlaqəlidir, həm də onların bir-biri ilə qarşılıqlı belə deyək, əlaqələri nəticəsində də bu sistemdə hər birinin özünə məxsus payı, özünə məxsus rolu var. Sualımız da belə idi ki, necə hazırlıqlı ola bilərik? Hökumət orqanları, nəzarət tənzimləyici funksiyaları yerinə yetirən qurumlar nə edə bilər? Əlbəttə ki, ilk növbədə onlar qanunvericilik, böhran hallarına hazırlıqlı olmaq üçün qanunvericilik bazasını yarada bilər. Bunu təkmilləşdirə, beynəlxalq standartları uyğunlaşdıra bilər. İkinci növbədə sahibkarlıq subyektlərinin, hansı ki, qida zənciri subyektləri və obyektlərinin üzərinə düşən paydır. Burada xüsusilə qeyd edə bilərik ki, həmin bu subyektlər özləri qida təhlükəsizliyi planlarını təkmilləşdirə bilərlər və baş verən hadisələrdən, gözlənilməz hadisələrdən bir növ dərs çıxararaq digər subyektlərlə bölüşə bilərlər. Məsələn, A deyək ki, subyektində baş vermiş xoşa gəlməz hal, B subyekti ilə onların A subyektinin əldə etdiyi məlumatların paylaşılması nəticəsində B subyektində artıq belə bir gözlənilməz hal baş verə bilər, baş verərsə, onlar artıq təcrübəli olacaq və məlumatlı olacaqlar ki, bu məsələ ilə necə mübarizə apara bilərlər. Çıxardacaqlar özləri. Bəli, necə mübarizə apara bilərlər, necə aradan qaldıra bilərlər. İstehlakçılara da gəldikdə isə istehlakçıların üzərinə düşən məsuliyyət ondan ibarətdir ki, onlar kifayət maksimum dərəcədə, maksimal səviyyədə məlumatlı olmalıdırlar. Hadisə baş verən anda ona necə düzgün reaksiya verəcəklərini bilmiş olmalıdırlar. Yəni bilməlidirlər bir növ. Və dolayısıyla ictimai nəzarət funksiyaları. Bəli, ictimai nəzarət funksiyaları da öz növbəsində burada rol oynayır və elə əslində dövlət qurumlarının nəzarət funksiyası yerinə yetirən qurumların üzərinə düşən vəzifələrdən də biri məhz ictimaiyyət və sahibkarlıq subyektləri arasındakı məlumat mübadiləsini təmin etmək və onlar üzərində ümumi müşahidələr aparmaqla sistemi nəzarət altında saxlamaqdır. Sonda da çağırışlara gəldikdə isə bunu qeyd eləmək istəyərdim ki, elə məhz bu ilki şuaradan irəli gələrək ortaya çıxan bəzi çağırışlar var. Elə bunlardan da ilki hazırlıqlı olmaqdır, gözlənilməz hallara hazırlıqlı olmaq. İkincisi, effektiv kommunikasiyanı və sürətli məlumat mübadiləsini təmin etmək. Bir digər məqam qida təhlükəsizliyi planlarının hazır olması və böhran vəziyyətlərinin uyğunlaşdırılması. Ən sonda isə çox tərəfli əməkdaşlıqdır ki, bu da qlobal, regional, milli və lokal səviyyəni əhatə edə bilər ki, beləliklə də qida təhlükəsizliyi sahəsində baş verən məsələlər, problemlərin aradan qaldırılmasında əməkdaşlıq göstərilsin. Və sonda da bütün bu yuxarıda sadaladığım çağırışlardan da əlavə 21-ci əsrdə baş verən qlobal istiləşmə və digər problemləri də nəzərə alsaq, həmçinin bunlardan irəli gələn bəzi çağırışlar var ki, bunlar da iqlim dəyişikliyinin nəzərə alınması, istehlakçı seçimlərinin dəyişməsi, qidalama vərdişlərində həyat tərzindən irəli gələn
dəyişikliklər öz təsirini göstərir və ən sonda da qeyd etmək istədiyim məqam məhz dəyişən istehlakçı seçimləri ilə yanaşı da yeni istehsal metodları, yeni qida mənbələrinin ortaya çıxarılması və meydana gəlməsidir. Çünki bu konverdir, istehsalat daim davam edir, yeni texnologiyalar və yeni qaydalar da təbii ki ortaya çıxır. Bəli. Təbii ki, bütün dünyada bu dediyiniz qaydalar qəbul olunandı, o cümlədən də Azərbaycanda tətbiq edilir. Beynəlxalq təşkilatlarla əməkdaşlıq olunur, ekspertlərlə. Həmin bu təşkilatların Azərbaycanda həyata keçirdiyi bir sıra layihələr var. Onlardan bir neçəsi barədə istərdim ki, söhbət edək. Sonuncu həyata keçirilən layihələrdə Azərbaycanda qida təhlükəsizliyi sisteminə belə deyək də, necə bir qiymət verilib, bu barədə məlumatları sizdən eşidək. Çox təşəkkürlər sual üçün. Əslində elə çox yaxşı bir məqama toxundunuz bu yerdə. Belə ki, keçən ayın, yəni 2024-cü ilin aprel ayının əvvəlində Azərbaycanda qida təhlükəsizliyinə nəzarət sisteminin qiymətləndirilməsi alətinin nəticələri ölkə daxilində elan olundu və bununla bağlı bir sıra hesabat çıxışları edildi. İlk növbədə istəyərdim bu alətin özü nədir və əsas məqsədi nədir mövzusunda bir qədər danışaq. Qiymətləndirmə qida təhlükəsizliyinə nəzarət sisteminin qiymətləndirmə aləti 2019-cu ildə yaradılıb. Bu təşəbbüs də Birləşmiş Millətlər Təşkilatının Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı və Ümumdünya Səhiyyə Təşkilatının təşəbbüsü ilə irəli sürülüb və burada da əsas məqsəd ondan ibarətdir ki, deməli, bu sadaladığım qurumlar ölkələrdə, bütün dünya ölkələrində aşağı-yuxarı demək olar ki, eyni keyfiyyətli, yəni qabaqcıl texnologiyalara əsaslanan və qabaqcıl beynəlxalq standartlara cavab verən qida təhlükəsizliyi sisteminin qurmağı planlaşdırırlar, belə deyək. Və bu layihənin də məqsədi ölkələrdə tətbiq olunan qida təhlükəsizliyinə nəzarət sisteminin qiymətləndirməkdir. Yəni, ölkədə tətbiq olunan sistem nə qədər effektivdir, nə qədər təhlükəsiz, əhalinin təhlükəsiz qidalarla qidalanmasına təminat və şərait yaradır. Beynəlxalq ekspertlər tərəfindən qiymətləndirmənin nəticəsi çox müsbət qiymətləndirilib ki, nəzərə alsaq ki, çox qısa bir müddətdə, ki bu 5 ildən bir qədər artıq bir zamanı əhatə eləyir, çox qısa bir müddətdə sıfırdan işlək bir sistemin qurulması böyük nailiyyət kimi qiymətləndirilib. Həm də bu barədə beynəlxalq təşkilatların internet resurslarında da məlumatlar dərc olunub ki, belə ki, bunlardan biri eləməz Codex Etimad Fondu tərəfindən Azərbaycana dair video çarxın hazırlanmasını qeyd edə bilərik ki, bu video çarxda da xüsusilə vurğulanır ki, Azərbaycanda qida təhlükəsizliyi sistemi artıq tam olaraq beynəlxalq tələblərə və standartlara uyğunlaşdırılıb və işləkdir və Azərbaycandakı qida məhsulları istehlak üçün tam təhlükəsizdir. Təşəkkürlər. Elə yeri gəlmişkən, həmin çarx bu cümlə ilə başlayır. Azərbaycanda qida təhlükəsizdir. Ümumiyyətlə, Qida Təhlükəsizliyi Agentliyinin fəaliyyəti dövründə biraz da detallara varsaq, hansı institusional islahatlar, dəyişikliklər baş verib, bu barədə də danışardınız? Qida Təhlükəsizliyi Agentliyinin fəaliyyət istiqamətlərinin heyvan sağlamlığı, bitki sağlamlığı və qida təhlükəsizliyinin təmini istiqamətlərində cəmləşdiyini nəzərə alsaq, bu barədə ilkin vurğulaya biləcəyimiz institusional dəyişiklik yerli qanunvericiliyin bu sahədə yaradılması və beynəlxalq standartlara uyğunlaşdırılmasıdır ki, belə ki, heyvan, bitki sağlamlığına dair müxtəlif sayda normativ texniki hüquqi aktlar qüvvəyə minib və qida təhlükəsinin təmin olunmasına dair ölkədə müxtəlif dövlət proqramlarından irəli gələn məsələlərin həllində işlər görülüb və bunlarla yanaşı həm də ölkəmizdə qida təhlükəsizliyinin nəzarət sistemi ilkin istehsaldan tutmuş tam olaraq son məhsul istehlakçı tərəfindən istehlak olunana qədər olan böyük bir zənciri əhatə eləyir və vahid formada bu nəzarət sistemi artıq tətbiq olunub. Bundan əlavə, ölkədə bitki sağlamlığı, heyvan sağlamlığı, qida təhlükəsizliyinə dair məsələlərlə əlaqədar sistem optimallaşdırılıb ki, belə ki, sahibkarlara dair qeydiyyat sistemi, təsdiq sistemi və eləcə də sertifikatlaşdırma
prosesləri optimallaşdırılıb. Həmçinin bu məsələlər, yəni sertifikatlaşdırma, təsdiq, qeydiyyat məsələləri vahid bir sistemdə cəmlənib və tamamilə elektronlaşdırılıb. Bunlardan əlavə həm də qeyd eləyə bilərik ki, institusional dəyişikliklər içərisində eləcə də son zamanlarda, xüsusilə də son bir il ərzində görülən işləri sadalasaq, məhsulların izlənilmə sisteminə dair qaydalar sisteminin işlənib hazırlanması, qida təhlükəsizliyi haqqında qanunda nəzərdə tutulan 6 kateqoriya qida məhsulu var ki, həmin o məhsulların qeydiyyat prosesinə dair sistemin işlənib qurulması, eləcə də qida təhlükəsizliyi baxımından yararlı olmayan qida və yem məhsullarının, daha doğrusu, daha dəqiq desək, təhlükəli hesab olunan məhsulların həm reyestrinin formalaşdırılması. Bəli, reyestrinin formalaşdırılması, həmin məhsulların təhlükəli hallara dair, siz qeyd etdiyiniz kimi, təhlükəli hallara dair açıq reyestr formalaşdırılıb. Bundan əlavə, təhlükəli hesab olunan qida və yem məhsullarının istehlak bazarından yığışdırılması, geri çağırılması, məhvi və utilizasiyasına dair sistem işlənib, hazırlanıb və bunlar həmçinin də normativ aktlarla təsdiqlənib və qüvvəyə minib deyə bilərik. Qida təhlükəsizliyinə dair olan dövlət proqramı və eləcə də özündə qida təhlükəsizliyi sahəsinə aid olan məsələləri ehtiva edən dövlət proqramları çərçivəsində bir çox işlər görülüb. Bunlardan ilk və də ən başlıcası, həm də ən önəmlisi qeyd eləmək istəyərdim ki, qanunvericiliyin və hüquqi bazanın yaradılıb təkmilləşdirilməsidir. Bundan əlavə müxtəlif sanitar-texniki normaların hazırlanması və qüvvəyə minməsidir. Və dövlət proqramları çərçivəsində görülən işlərdən biri də infrastrukturun, texniki təminatın həyata keçirilməsidir. İnfrastrukturun yaxşılaşdırılması, həmçinin elmi təminat və kadr potensialının gücləndirilməsidir ki, bunlar dövlət proqramı çərçivəsində görülən işlərdən biri kimi sadalaya bilərik. Bunlardan əlavə, mütəmadi olaraq Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi və agentliyin tabeliyində olan Qida Təhlükəsizliyi İnstitutu vasitəsilə mütəmadi olaraq əhali arasında maarifləndirmə tədbirləri həyata keçirilir. Həmçinin sahibkarlar üçün maarifləndirici və dəstəkləyici tədbirlər, həm də təlimlər təşkil olunur ki, bu da həmin sahibkarlıq subyektlərinin öz fəaliyyətlərində daha təkmilləşmiş bir formaya, bir hala gəlib çıxmasına şərait yarada bilər. Bundan əlavə, dövlət proqramlarında qeyd olunan xüsusi həssas əhali qruplarına yanaşma var ki, belə əhali qruplarına dair pilot layihələr icra olunmuş və hal-hazırda da icrası mütəmadi olaraq hər il demək olar ki, davam etdirilir. Bunlar dövlət proqramı çərçivəsində vurğulamaq istədiyimiz əsas məqamlardır ki, hansı ki, bunlara dair işlər görülüb və hal-hazırda da görülməkdə davam edir. Qida təhlükəsinin təmin olunmasının belə deyil, əsas komponentlərindən birini təşkil edən laboratoriyaların iş sistemi. Əlbəttə ki, bu arada da mən düşünürəm ki, danışmaq mütləq lazımdır sizin qeydləriniz. Laboratoriyaları deyərdim ki, qida təhlükəsizliyi sistemi deyəndə, yəni bu sistemi laboratoriyalarsız təsəvvür etmək qeyri-mümkündür. Çünki biz hər hansı bir məhsul götürə bilərik. Deyək ki, hər hansı bir meyvə və ya tərəvəz olsun. Ona biz baxaraq və ya fiziki duyğu orqanlarımız vasitəsilə, yəni onu dadaraq, qoxlayaraq, onun təhlükəsizliyi ilə bağlı konkret dəqiq fikir söyləməyimiz demək olar ki, qeyri-mümkündür. Bunun üçün məhz bu nöqtədə laboratoriyaların fəaliyyəti, laboratoriyaların əhəmiyyəti özünü biruzə verir. Yəni, laborator analizlər olmadan, laborator analizlərin nəticələri bizə əsas verir, deyək ki, bu qida məhsulu sağlamlıq üçün tamamilə təhlükəsizdir. Yəni, bu qida məhsulunun sağlamlığa heç bir ziyanı, zərəri olmayacaqdır. Lakin laboratoriyalarsız biz bunu eləyə bilmərik. Qida Təhlükəsizliyi Agentliyinin tabeliyində olan Qida Təhlükəsizliyi İnstitutunun regionlar və paytaxta daxil olmaqla ümumilikdə 17 laboratoriyası və bunlarla yanaşı səyyar laboratoriyaların mövcudluğunu qeyd edə bilərik. Ki, bu laboratoriyalarında infrastrukturu gündən günə beynəlxalq standart və tələblərə uyğunlaşdırılır. Həmçinin laborator personal təlimlərə cəlb olunur ki, bu təlimlər də öz növbəsində beynəlxalq praktikaya əsaslanır və bu təlimlər həm laborator personalın peşəkarlıq səviyyəsinin artırılmasına zəmin yaradır, həm də qida təhlükəsizliyi sisteminin özü üçün çox xüsusi bir müsbətə doğru dəyişiklik yaratmaq qabiliyyətinə sahibdir. Qida Təhlükəsizliyi Agentliyinin devizi təhlükəsiz qida ilə sağlam gələcəyə. Bilmək istərdik ki, sağlam gələcəyə gedən yolda əsas hədəflər nədən ibarət olacaq? Buyurun.
Əlbəttə ki, məhz elə adından da göründüyü kimi, əsas hədəf ilk növbədə əhalinin sağlam və təhlükəsiz qida ilə təmin olunmasıdır. Bununla yanaşı qeyd edə bilərik ki, qida təhlükəsizliyində baş verən, qida təhlükəsizliyi sahəsində baş verən müəyyən məsələlər ola bilər ki, bu ilk növbədə aradan qaldırılması üçün, qarşısının alınması üçün səylər göstərilir. Əgər belə bir hər hansı bir belə bir hal baş veribsə belə, artıq həmin halın aşkarlanması və həmin halın aradan qaldırılması istiqamətində fəaliyyətlər göstəririk ki, bu da əsas hədəflər hesab olunur. Və ümumilikdə götürəndə də, ümumilikdə dünyaya baxsaq, bütün dünya ölkələrində fəaliyyət, bu sahədə fəaliyyət göstərən qurumlar ilk növbədə onların amalı, ilk əsas məqsədi əhaliyə elə bir yanaşma sərgiləməkdir ki, əhaliyə qidalar yolu ilə ziyan gəlməsinə, əhalinin sağlamlığı qidalar baxımından hər hansısa bir təhlükəyə, zərərə məruz qalmasın. Bu nöqtədə qloballaşmaya da toxunsaq çox yerinə düşər. Çünki 21-ci əsrdə qloballaşma artıq elə səviyyədədir ki, bunun qidalarımıza, qida məhsullarına təsirsiz ötüşməsi demək olar ki, mümkün deyil. Çünki dünyanın hər hansısa bir yerində qida məhsulu istehsal etmək istəyiriksə, deyək ki, həmin nöqtəyə dünyanın ta o bir ucundan, bir digər ucundan gətirilən xamalları nəzərə almalıyıq ki, hətta bu gətirilən xamallarla yanaşı ərsəyə gəlmiş son məhsul belə sadəcə həmin ölkə sərhədləri çərçivəsində qalmır. İxrac olunaraq digər qonşu ölkələrə və ya başqa dünya ölkələrinə göndərilir. Ki bu da həmin məhsulların istehsal olunduğu ölkələrin qurumları üzərinə iki qat demək olar ki, məsuliyyət qoyur. Çünki onlar sadəcə öz ölkələrinin vətəndaşları üçün, vətəndaşlarının sağlamlığına deyil, həm də hansı ki, o məhsullar ixrac olunur, həmin ölkələrin vətəndaşlarının bir növ sağlamlığına da artıq cavabdeh olur və buna təminat vermək məcburiyyətində qalırlar. Və vahid sağlamlıq, belə deyək də, dünya üzrə konsepsiya ortaya çıxır. Sağlamlıq konsepsiyasının əmələ gəlməsinə səbəb olur və bu baxımdan agentlik olaraq hər zaman çalışırıq və çalışacağıq ki, əhalimiz ilk növbədə təhlükəsiz və sağlam qidalarla qidalansın və qida təhlükəsiz sistemi baxımından ölkəmiz ilkin sırada olan ölkələr sırasına qoşulsun və beləliklə biz də sağlam gələcəyə, sağlam vətəndaşlarımızın sağlamlığı naminə bir addım atmış, bir müsbətə doğru dəyişikliyə səbəb olmuş olarıq. Belə, bu qədər. Çox sağ olun. Təşəkkür edirəm gəldiniz studiyaya. Suallarınızı cavablandırdınız. Hörmətli tamaşaçılar, mənim qonağım Azərbaycan Respublikası Qida Təhlükəsizliyi Agentliyinin əməkdaşı Mətanət xanım Mehdiyeva idi. Biz bugünkü realda qida verilişini 7 iyun Ümumdünya Qida Təhlükəsizliyi gününə həsr etmişdik. Yaşıl dünya konsepsiyasında bitki sağlamlığının rolu nədən ibarətdir? Ümumiyyətlə, Qida Təhlükəsizliyi Agentliyi bitki sağlamlığının təmin olunması istiqamətində hansı fəaliyyətləri icra edir? Sujetimiz var, gəlin izləyək. Yaşıl dünya konsepsiyasında bitki sağlamlığı dedikdə, kənd təsərrüfatının dayanıqlılığı, ərzaq təhlükəsizliyi, ətraf mühitin və biomüxtəlifliyin mühafizəsinə yönəlmiş bütün tədbirlər nəzərdə tutulur. Ümumiyyətlə, bitkilər insan həyatında çox mühüm yer tutur. Belə ki, insanların istehlak etdiyi qidanın 80%-dən çoxu, nəfəs aldığımız havadakı oksigenin 98%-dən çoxu bitkilər tərəfindən təmin olunur. Təsadüfü deyil ki, Birləşmiş Millətlər Təşkilatı tərəfindən 2020-ci ildən başlayaraq 12 may tarixi bitki sağlamlığı günü elan edilib. Eyni zamanda 2024-cü il Azərbaycanda Yaşıl Dünya naminə həmrəyli ilə elan olunub. Respublikamızın 2030-cu ilə qədər sosial-iqtisadi inkişafa dair 5 milli prioritetindən birinin təmiz ətraf mühit və yaşıl artım ölkəsi kimi müəyyənləşdirilməsi bu sahədə zəruri addımların atılmasına dəlalət edir. 2023-cü il ərzində Azərbaycana idxal edilən bitkisilik məhsullarında aşkar edilmiş, karantin tətbiq edilmiş zərərli orqanizmlərə görə ixracatçı ölkələrə 829 bildiriş göndərilmişdir ki, bunların da 49-u əkin və səpin materiallarında aşkar edilib. Qanunvericilik bazasının təkmilləşdirilməsi, bitki mühafizə vasitələrinin və aqrokimyəvi maddələrin dövriyyəsinə nəzarət sisteminin yaxşılaşdırılması, kadr və elm potensialının gücləndirilməsi, beynəlxalq əlaqələrin genişləndirilməsi, informasiya sistemlərinin tətbiqinin genişləndirilməsi istiqamətində zəruri işlər həyata keçirilir. Həmçinin insanların və ətraf mühitin mühafizəsi üzrə beynəlxalq təcrübə nəzərə alınmaqla
Agentliğin kollegiyası tarafından 238 adlı pestisidin təsir edici maddəsinin Azərbaycanda tətbiqi və dövriyəsi qadağan edilmişdir ki, bütün bu tədbirlər də son nəticədə bitki sağlamlığının təmin olunmasına xidmət edir. Qeyd edək ki, bu ilin 21-22 may tarixlərində 2024-cü ilin Yaşıl Dünya naminə həmrəylik ili elan edilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin sərəncamının icrası və Beynəlxalq Bitki Sağlamlığı günü ilə bağlı Bakıda Yaşıl Dünya naminə Bitki Sağlamlığı forumu keçirilib. Bugünlük bu qədər. Realda qida verilişinə baxırdız. Aparıcı mən idim İlkin Kərimov. Təhlükəsiz qida ilə sağlam gələcəyə.